Salam hörmətli izləyicilər və kanalımın qonaqları. Bu günləri mən xiyar tutmasının bağlamasını göstərəcəm. Bu günləri biz xiyar turşusunu duzlu suda yox, marinad formasında bağlayacağıq. Ərzaqlardan bizə xirin yarpağı, şüyüd çubuğu, acı biber, xiyar, dəfnə yarpağı, sarımsaq, qara istiyot, uksus, şəkər tozu və duz lazımdır. İlk öncə xiyarların başlığını və sonluğunu kəsib birləyənə yığırıq. Bağladığımız tutma xiyarların çəkisi qədər iriləyən və yaxud bir qazan götürürük. Təmizlənmiş xiyarları birləyənə yığdıqdan sonra üzərinə su çıxana qədər su ilə doldururuq. Soyuq suda 2 saat saxlayırıq. Balonları isti su ilə yaxaladım. İndi isə şüyü çubuqlarını və xirin yarpaqlarını kəsib bir neçə ədəd bankaya qoyuruq. Xiyar tutması üçün 2 litrlik 2 ədəd banka və 1 ədəd 750 qramlıq bankadan istifadə etmişəm. Təxmini 5 litrlik bankaya bizə 1 ədəd acı istiyot lazım olacaq. Xiyarı marinad etdikdə acı biberdən istifadə olunur. Əgər siz acılı sevirsinizsə, hər banka bir ədəd əlavə edə bilərsiniz. Mən bankaların ümumilikdə hər birinə 3-4 ədəd sarımsaq attım. Xırda sarımsaqları diri, iri sarımsaqları isə 2 hissəyə böldüm. Yumru qara istiyotları isə təxminən 10-15 ədəd hər bankaya attım. Hər bankaya 2-3 ədəd dəfnə yarpağı qoydum. 2 litrlik bankaya təxminən 1 kilo 300 qram xiyar yığdım. Xiyarları bankaya tam yerləşdirdikdən sonra üzərinə xirin yarpağı qoydum. Bankaların ölçüsü təxminən 5 litr olduğu üçün 5 litr su qaynadıb üzərinə tökürük. Bankalara tökdüyümüz su xiyarın tam üzünə qədər qalxmalıdır. Mən qapaqları bu formada qaynar suda sterilizə etdim. Dolu balonların ağzını qapaqla örtdüm. 15 dəqiqədən sonra boş qazana həmin balonların suyunu boşaltdım. Su qazanın üzərinə yarım litrdə su əlavə edib bir daha qaynatmağa qoydum. 1 litrlik balon üçün 2 xörək qaşığı duz, 3 xörək qaşığı isə şəkər tozu lazımdır. 5 litrlik bankanı nəzərə alaraq 1 xörək qaşığı 70%-li uksus əlavə etdim. 1 litrlik bankaya isə 1 çay qaşığı uksus tökülür. 7-8 dəqiqə suyu qaynatdıqdan sonra
söndürüb uksusu əlavə edib qarışdırırıq. Və su soyumadan balonlara əlavə edirik. Xatırladım ki, balonlara tökülən su balonun tam ağzına qədər qalxmalıdır. Balonların suyunun bulanmasını istəmirsinizsə, suyu tökdükdə balonun düz ağzına qədər doldurursunuz. Və xiyarlar sudan aşağı qalmalıdır. Sterilizə edilmiş qapaqlarla bankaların ağzını bərk bağlayıb, qapağı üzərinə çeviririk, yəni üz üstə qoyuruq. Bankaların üz üstə çevirdikdən sonra üzərinə isti parça ilə örtüb, bir sutka bu formada saxlayırıq. Bankaları qaldırdıqda onun suyuna və qapağına diqqət yetiririk. Əgər bankanın qapaqları qalxmayıbsa və su bulanmayıbsa, marinad xiyarlarını 10 gündən sonra yemək olar. Xırçıltılı və dadlı xiyar marinadı yemək istəyirsinizsə, siz də bu üsulla hazırlayın, nuş edin.